Dərslər hər birinizi xoş gördük. Bugünkü dərsimiz ekonometrikadan məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə nəzərən hipotezin, yəni bizim verdiyimiz hipotezin qiymətləndirilməsinə, test edilməsindən söhbət gedəcək. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və qırıq düzməsini basmaqla yeni gələn videoları tez bir zamanda əldə etməyə dəvət edirəm. Kitabımız Introduction to Econometrics 5th Edition Christopher Daugherty'nin kitabıdır. Yenə də bizim qısa dərsimizdən, yəni belə review olan dərsimizdən qanı olmayanlar, daha çox öyrənmək istəyənlər, daha ətraflı başa düşmək istəyənlər bu kitabı indirib oradan məlumatlar əldə edə bilərlər. Testing a hypothesis relating to the population mean, yəni məcmu təsadüfi dəyişənin riyazi gözləməsini nəzərən bizim verdiyimiz hipotezin test edilməsi. Ümumiyyətlə biz bir məcmu təsadüfi dəyişəndən danışırıqsa və bu məcmu təsadüfi dəyişən barədə bizim müəyyən bir fikirlərimiz olur və biz düşünürük ki, o normal paylanıb, onun müəyyən riyazi gözləməsi var, həmçində onun nəyi var? Dispersiyası var. Və bizim sıfır hipotezimiz var. Bu hipotez nədir? Biz deyirik ki, bizim götürdüyümüz o sample'lar yoxdur mu? Həmin məcmu təsadüfi dəyişəndən. O sample'ları biz dəyərləndiririk və hər bir dəyərləndirilmiş hipotezləri yəni hesablayırıq. Daha doğrusu, hər bir dəyərləndirilmiş məcmu təsadüfi seçmə təsadüfi dəyişənlərin riyazi gözləməsini tapırıq və onların ortalamasını tapırıq və bu ortalama ilə deyirik ki, bizim təsadüfi dəyişənin, seçmə təsadüfi dəyişənin riyazi gözləməsi birinci hipotezdə, yəni sıfır hipotezdə biz belə fərz edək ki, o məcmu təsadüfi dəyişənə bərabərdir. Alternativ hipotez nədir? Yəni bizim hipotezimizə əks bir hipotez qoyuruq. Bu hipotez nədən ibarət? Alternativ hipotezdən biz nəyi qoyuruq o qarşıya? Biz deyirik ki, seçmə təsadüfi dəyişənlərin riyazi gözləməsi məcmu təsadüfi dəyişən riyazi gözləməsinə bərabər deyil. Və burada bunu götürürük. Və burada müxtəlif level-lar götürürük. 5% level, yəni significance level var, 1% significance level var. Bu da yenə də bizim baxdığımız məsələdən asılıdır. Deməli, düşünək ki, məsələn, biz hər hansı bir şirkətin menedceriyik və bu şirkət müəyyən bir məhsul alır, bir dəzgah alır. Bu dəzgah nədir? Hər hansı bir məhsulun qablaşdırma dəzgahı. Deyək ki, məsələn, düyü qablaşdırma dəzgahı. Bu düyü qablaşdırma dəzgahı hər hansı bir X dəzgahdır və biz bu X dəzgahın parametrlərinə baxırıq. Bu parametrlərdə qeyd olunur ki, bu X dəzgahı hər, məsələn, deyək ki, min qablaşdırmada, min dəfə qablaşdırma edir. Bu min qablaşdırmada bunun hər qablaşdırmanın elə bilir ki, belə deyək də, qramı məsələn deyək ki, 800 qramdır. Deyək ki, məsələn, 800 qram qablaşdırma edir. Amma minus, plus minus nə qədər bu şey eləyir, deyək ki, qablaşdırmada səhv eləyir. Həm min qablaşdırmadan, məsələn deyək ki, 2 qablaşdırmada plus minus deyək ki, məsələn, 5 qram, yəni səhv edir. Ola bilər ki, hər 1000 qablaşdırmanın, yəni 1000 ədəd qablaşdırmanın 998-i elə qram olaraq 800 qram bizə verəcək, 800 qram rovna qram verəcək, bizə net qram verəcək, amma 2 qablaşdırma bizə nə verəcək? Ola bilər bizə biri onlardan versin 805 qram, 805 qram və biri də versin bizə məsələn 795 qram. Yaxşı, biz bunu baxırıq. Yəni, biz bu instruksiyaya baxırıq, yəni instruksiyaya baxırıq və deyirik ki, gəlin biz bu dəzgahı almışıq. Bu dəzgahı almaqla hər şey bitmir. Biz bu dəzgahı test eləməli, yoxlamalıyıq. Və biz öz səx rəislərimizə deyirik, bu dəzgahdan deyək ki, məsələn, 10 dənə almışıq. Yəni, bir dəzgah almışıq və biz səx rəisimizə veririk və deyirik ki, sən gündə, deyək ki, məsələn, 1000 qablaşdırma edirsən, 1000 qablaşdırma edirsən, 1000 qablaşdırma və bir həftə ərzində 7 dəfə bunu təkrarlayırsan, 1000 qablaşdırma və yoxlayırsan, görürsən ki, hər qablaşdırma edərkən səndə belə deyək, qablaşdırmada nə qədər deməli, minus plus çıxır? Hamısı doğru mu çıxır, yoxsa minus plus çıxır? Və bu sex rəisi, sizin zavodunuzun sex rəisi, gedir bunu 7 gün test edir həmin bu dəzgahı. Hər gün 1000 ədəd qablaşdırma edir, düyü qablaşdırması edir. Və 1000 qablaşdırmanın hər birində, məsələn, bir gün məsələn çıxır, deyək ki, məsələn, burada 5 dənə, deyək ki, məsələn, 800 qramlıq qablaşdırma olmur. Olur, məsələn, 795 olur, 805 olur və s. Yəni,
Bunda 5 dəfə olur. Bunda nə bilim olur, nə bilim 2 dəfə. Bu 3-cü gün tamamilə heç olmur. 4-cü gün olur məsələn 7 dəfə və s. Yəni bunlar nədir? Bunlar hamısı ortaya çıxan nələrdir? Yəni bağlardır, səhvlərdir. Bu səhvlərdən ortalama çıxarırıq və bir nəticəyə gəlir ki, sex rəisi deyir ki, bu qablaşdırma ortalama kimi götürsə 7 gün ərzində, 7 gün ərzində hər birinin ortalamasının ortalaması kimi də götürsək, bu deməli dəzgah bizə nə verir? Hər 1000 ədəd, hər 1000 ədəd qablaşdırmada, hər 1000 ədəd qablaşdırmada 995-ini düzgün qablaşdırır. 5-ini isə səhv qablaşdırır. 5-ini isə səhv qablaşdırır. Yəni 2 qram, 3 qram, 5 qram səhv qablaşdırır. Yaxşı. Bu yaxşı haldırmı, yaxşı hal deyilmi? Və ya bu vəziyyətlə biz belə deyək, istehsalı davam etdirməliyikmi dəzgah üzərinə, yoxsa davam etdirməməliyikmi? Artıq bunu yoxlamaq üçün biz hipotezi yoxlayırıq. Biz hipotezi necə yoxlayırıq? Axı bizə demişdilər ki, yəni 1000 qablaşdırmadan, yəni instruksiyaya belə yazmışdı. 1000 qablaşdırma üçün ən çoxu 2 qablaşdırmada problem ola bilər. Hər 1000 qablaşdırmadan. Amma bizdə 1000 qablaşdırmadan biz test elədik 1 həftə ərzində 5 qablaşdırmada problem çıxdı. Burada nə var? Alternativ bir hipotez çıxır ortaya. Ya deyirik ki, bizim 1000 qablaşdırma bərabərdir, yəni aşağı yuxarı bərabərdir. Yəni məcmu, yəni bizə verilən o şey yoxdurmu, o ki, dəzgah verilir və dəzgah instruksiyasına uyğundur və ya da uyğun deyildir. Bu birinci məsələdir. İkinci məsələ o ola bilər ki, məsələn, siz qablaşdırmanı vermişsiniz testə, bir həftə, hər həftə bizə deməli, nəticə verib və orada son nəticə belə olub ki, 1000 qablaşdırmadan 999-unda dəqiq olur, birində problem çıxır, ortalama birində problem çıxır və ya çıxmır belə bu formada. Bu da doğrudurmu, doğrudurmu, bunu alternativ hipotezinə bir yoxlayırıq. Yəni, intuitiv olaraq mən məsələni bu formada izah etməyə çalışdım ki, sizə aydın olsun. Hipotez veririk, məsələn, deyək ki, bizim bir məcmumuz var və bizim məcmumuzun riyazi gözləməsi ona bərabərdir. Bizim alternativ hipotezimiz isə ona bərabər deyil misalında və bir bu məcmudan biz müəyyən bir seçmələr götürmüşük və seçmələrin ortalamasını hesablamışıq və ortalamanın müəyyən bir nə almışıq biz? Bir nəticə almışıq. Bu nəticənin riyazi gözləməsinin, bu nəticənin riyazi gözləməsinin məcmunun riyazi gözləməsinə bərabər olmamasını biz test edəcəyik burada. Burada, yəni belə deyək də, biz qabaqcadan bu yola çıxarkən biz müəyyən bir deyək ki, bizim fərziyyəmiz var. Bayaq dediyim kimi o qablaşdırmanın 2 qram ya 5 qram minus plus olması bizim nəyimizdir? Bizim standart deviationımızdır. Yəni 5 bizim standart deviationımızdır, 5 qram. Yəni deyək ki, məsələn biz 1000 ədəd, 1000 ədəd əgər biz 1000 ədəd müəyyən bir şeylər götürmüşüksə, yəni 1000 ədəd test götürmüşüksə və bu 1000 ədəd testdən baxın bir burada işarə edir. 1000 ədəd testdən deyək. 1000 ədəd testdə məsələn belə paylanıb da bunun 995 belə deyək, 1000 ədəd test eləmişik, 1000 ədəd biz qablaşdırma işimi eləmişiksə, paylanma necə gedir? Yəni 1000-in hamısı bu hissəyə paylanır, çoxu. Elə bir ki, fərz edək ki, bu ortalama 1000-dir, düzdürmü? Hamısı 1000-dir. Ortalama üzrsə 800 qramdır. 800 qramdır və ikisi nəyə paylanır? Yəni 795 bu tərəfdə olur. Yəni iki ədədi 795 bu tərəfdə. Bir də 805 bayaqki misalımızda bu tərəfdə olur, düzdürmü? 805. Deməli ikisi belə düşür, qanların hamısı ortaya düşür. Və biz bunu test edirik. Demək, burdakı halımızda da belədir. Yəni biz götürmüşük hər hansı bir deyək sample götürmüşük və bizim populationımız var. Population yəni məcmudur. Məcmunun riyazi gözləməsi ona bərabərdir fərz edir və onun standart deviationı 1-ə bərabərdir. Və bizim aldığımız qiymət var sample-dan. Bu aldığımız qiymət populationdan götürdükdə nə qədər doğrudur və nə qədər biz onu qəbul etməliyikmi, yoxsa biz onu imtina etməliyik? Yəni alternativ hipotezmi götürməliyik, yoxsa deməli sıfır hipotez götürməliyik? Deməli, burada biraz qarşıya gedək. Deməli,
ortalamadan bizim standard deviation'ımız var. Yani minus ve plus. Yani bir standard deviation, iki standard deviation, yani iki standart sapma, üç standart sapma sağa ve sola paylanmasına söhbət gedir ki, bu hissəyə düşəcək mi, yoxsa düşməyəcək mi? Bizim aldığımız, məsələn, ola bilər ki, biz burada bir dəyər almışıq, belə şey deyirəm, burada bir dəyər almışıq, hər hansı bir riyazi gözləmi almışıq, amma bizim riyazi gözləmimiz buradadır, yəni true riyazi gözləmimiz. Bunun ətrafında paylanmadısa, əgər bizim, deməli, bizim seçmənin riyazi gözləməsi bunun ətrafında paylanıbsa, yəni standard deviation bunun ətrafında paylanıbsa, deməli nə olacaq? Bu hissəni öz əhatəsi altına alır mı, yoxsa almır mı? Biz bu məsələdən danışırıq. Yəni hipotezi bu formada dəyərləndiririk. Qarşı slaytlara keçək. Deməli, yenə də olduğu kimi, deyək ki, məsələn, biz bir qiymət almışıq 9. Bu 9-un 0 hipotez o deməkdir ki, ona bərabər olmasını götürək, yoxsa ona bərabər olmamasını götürək. Yəni ona bərabər, yəni bu 9-un ətrafında paylanan deməli təzativi dəyişənin, yəni hər birinin gözləminin 10 deməli riyazi gözləməsi varmı, yoxsa yoxmu, biz bunu dəyərləndiririk. Qarşı slaytda indi bunu göstərəcəm. Yəni 9 həmin bu nöqtə bizdə nə qədər sağa doğru gedib, neçə standart deviation sağa doğru gedib və ya neçə standart deviation sola doğru gedib. Əgər biz bunu dəyərləndiririksə, burada bizim 3 kəmiyyətimiz ortaya çıxır. Birinci, o deməkdir ki, bizim standart deviation, yəni bunu rəngini dəyişim, deməli, bizim standart deviation, əgər biz dəyərləndiririksə 62%, yəni 62 tam neçə faiz dəyərləndiririksə, 63% dəyərləndiririksə, bu hissəyə düşür. Yəni 63% bu hissəyə düşür. Əgər 2 standart deviation qədər sapmasını biz düşünürüksə, artıq burada 95% düşür. 3 standart deviation isə artıq nə olur? Bu hissəyə əgər düşürsə, ümumiyyətlə bu hissəyə düşsə, artıq nə olur? 99% ərazini əhatə edir. Deməli, biz əgər düşünürüksə, bizim mu bərabərdir 0, bu bizim birinci hipotezimizdir. İkinci isə, üzr istəyirəm, mu bərabərdir 0 yox, mu bərabərdir mu 0 bizim ilk hipotezimizdir. İkinci alternativimiz isə mu bərabər deyil mu 0-a, yəni bizim o ümumi deməli, məcmunun riyazi gözləməsinə bərabər deyil kimi götürürüksə, biz burada müəyyən bir significance level götürürük. Deyir ki, 95% biz, yəni əgər 95% ərazisinə düşürsə, yəni bu riyazi gözləmənin paylanması, görürsünüzmü? Bu götürdüyümüz rəqəm bu riyazi gözləməsinin, yəni məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin arealına, 95% arealına düşürsə, biz onda bunu nə edirik? Reject etmirik. Yəni sıfır hipotezi götürürük. Yox əgər bundan bu tərəfə düşürsə, bundan bu tərəfə düşürsə və ya bundan bu tərəfə düşürsə, mən nə edirik? Bu alternativ hipotez götürürük. Yəni null hipotezi yoxdur, onu reject edirik. Yəni deyirik ki, bizim seçmə təsadüfi dəyişənin riyazi gözləməsi məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə bərabər deyil və onu əhatə etmir. Çünki əgər biz belə bir şey götürsək, yəni bu paylanmanı bunun ətrafında götürsək, görürsünüz, bu hissə düşür bu əraziyə. Yəni, bu formada biz dəyərləndiririk. Qarşı slaydlara keçirik. Əgər biz 9 götürmüşüksə və 9-u 95% riyazi gözləmə ilə biz, yəni bayaq dediyim kimi, riyazi gözləmə ilə dəyərləndiririksə, 95% yəni deməli arealla dəyərləndiririksə, geri qalan o 5% nədir? 5% yəni bizim reject pointimizdir. Reject point odur ki, yəni biz alternativ hipotezi götürüb, yəni null hipotezi reject edirik. Bu hissədə nə olur? 3%-dən bu tərəfdə qalan hissə var. Daha sonra riyazi gözləmə üstə gəlsin və çıxılsın 3 standart deviation sol tərəfdə və sağ tərəfdə qalan hissə var. Bu hissələr nə qədər olur həmişə normalda? 2.5% olur. Yəni 0.1000-də 0.25 bu tərəfə düşür. 0.1000-də 0.25 bu tərəfə düşür. Və ortada bu hissəyə düşən hissə nə olur? 0.95% düşür. Yəni 95%. Yəni faiz kimi götürəndə belə, əmsal kimi götürəndə isə müəyyən bir 0 ilə 1 arasında bir ədəd olur. Daha doğrusu müəyyən yox, dəqiq bir ədəd olur. Amma düşünün, biz götürdüyümüz seçmə təsadüfi dəyişənlərinin bir ortalamasını tapmışıq və ortalamanın, yəni riyazi gözləməsi 14-dür. Bu 14 bizə nə verir? Yəni bizim üçün bu
bizim götürdüğümüz sıfır hipotezi kabul edip alternatif hipotezi reject edilir, yoksa alternatif hipotezi kabul edip sıfır hipotezi reject mi eləməli? Bunu biz hesablayırız burada. Bunun hesablama qaydası var. Bak, görürük ki burada, yəni vizual olarak da görürük ki burada bu 14 hara düşür. Sigma üstüne gelsin 4 standart kənarlaşma. Demek olar ki, yəni bu qiyməti qiyməti 10 olan, yəni qiyməti 10 olan riyazi gözləmə, yəni population riyazi gözləməsindən, yəni 4 standart kənarlaşma qırağa düşübsə, deməli bu hissəni özünü əhatə etmir. Əgər biz bunu burada bir paylanma çəksək burada bu formada, deməli görürsünüz bu hissəyi əhatə etmir. Yəni buradakı heç bir rəqəm, heç bir təsadüfi dəyişənin hər hansı bir müşahidəsi bunu özünü əhatə etmir. Ona görə biz burada, yəni 5% 2.5%'dir significant level'dan biz o null hipotesis ne edirik biz? Reject edirik. Baxın, eğer məsələn biz burada belə bir rəqəm götürsək, onda nə olunacaq? Burada da verilən rəqəm hər hansı bir şübhəli bir rəqəmdir. Bu düşürmü, yoxsa düşmürmü? Bunun müəyyən bir hesablama qaydası var. Bu hesablama qaydası irəlidəki slaydda da mən sizə göstərəcəm indi. Yəni deyir ki, burada iki mümkünlüyü var burada. Ya yəni deyir ki, bu düşür, sıfır hipotez doğrudur və burada bir şübhəli bir rəqəm alınır. Məsələ buradadır ki, bizim deməli xətti regresiya modellərinin qiymətləndirmə edərkən o qiymətləndirməni hər hansı bir o parametri verilən o parametri qiymətləndirərkən yenə də orada 0 və 1 0 hipotezi var və alternativ hipotezi var. Həmin o 0 və alternativ hipotezi yenə də biz bir qiymətləndirmə veririk. Verir ki, məsələn, əgər hər halda orada indi qarşıdakı dərslərdə görəcəksiniz, p-value var hesablanır. Əgər biz p-value orada bizdə kiçikdirsə, məsələn, deyək ki, 0 tam 0 0 məsələn, deyək ki, 5 0 tam 5, yəni 5%-dən kiçikdirsə, bərabər də kiçikdirsə 5%-dən, o məsələn 4% ya 3% olur. Məsələn, deyək ki, burada 3% hesab. Onda biz nə edirik? Alternativ hipotezi götürürük. Məsələn, deyirik ki, məsələn, mənim xərclərim var və mənim gəlirlərim var. Düzdürmü? Mənim gəlirlərim, mənim xərclərimə təsir edən yeganə mi faktordur? Xeyr. Mən əlavə bir faktor əlavə edirəmsə, həmin faktor üçün nəyi yoxlayıram? 0 və 1 hipotezini yoxlayıram. 0 hipotez o deməkdir ki, bu yeni daxil olan faktor mənim gəlirlərimə, xərclərimə təsir edən faktordur. Amma 1 hipotez nədir? O deməkdir ki, alternativ hipotezdə demək təsiri var. Artıq onu təsiri olan bir faktor kimi nə edirəm? Öz regres tənliyimi əlavə edirəm. Əlbəttə ki, biz onu qarşıdakı dərslərimizdə keçəcəyik. Burada da eyni ilə p-value var. P-value orada bizə nə verir? Biz başa düşürük ki, sıfır hipotezi qəbul edək, yoxsa imtina edək. Buradakı halda da eyni ilədir. Yəni, elə bir nöqtədə ola bilər ki, biz onu qəbul edirik və ya etmirik. Artıq bizim orada bizim sıfır hipotezinə və bir hipotezinə verdiyimiz bir qiymət olacaq. Biz bunu 95%-dir ki, məsələn, 95% significant level, yəni null hipotezi də götürürük, yoxsa 99% də götürürük. Məsələn, deyək ki, hər hansı bir dərmanın test edilməsinə söhbət gəlir. Çox vaxtı 0 və 1 hipotez, yəni 1%-li, yəni qiymə significance level, yəni əhəmiyyətli dərəcəsini harda götürülür? Daha çox dərmanların, deməli, virusla bağlı olan antivirusların və ya ki, məsələn, peyvəndlərin test edilməsinə götürülür. Çünki burada ölüm faizi çox önəmlidir. Burada, yəni insan həyatından oynama olmaz 5%, 10%. Orada çox balaca bir faiz verilir. Ən xırda faiz verilir ki, dərmanın test edilməsində hipotez və alternativ hipotez bu dəyərləndirilsin. Hal-hazırda bizim ətrafı bürüyən, yəni dünyanı bürüyən pandemiya, bu koronavirus pandemiyasına bağlı verilən o deməli peyvəndlərin ölümlü faizi müəyyən bir significant level üzrə götürülür və yoxlanılır. Əgər significant level böyükdürsə, kiçik yəni significant level böyük olsa, ölümlük faizi də çox ola bilər. Çünki səndən orada yəni type 1 error çıxacaq. İndi qarşıda göstərəcəm mən sizə. Yəni siz deyəcəksiniz ki, xeyr, bu
etməli. Bu peyvəndin ölümlük faizi məsələndir ki, 1-5%-dir, amma çıxacaq oyda meydana çıxacaq ki, yox, bu 10%-dir. Yəni 5% də böyük bir rəqəmdir. Siz bunu test edirsiniz 1 milyon şəxs üzərində. Əgər 1 milyon şəxsdən 5% ölərsə, 1 milyon şəxsin 5%-i, yəni həqiqətən çox böyük bir rəqəmdir. Yəni 50 min insandır. 50 min insanın ölümünə səbəb olacaqsa sənin peyvəndin. Yəni sənin peyvəndin yararsız peyvənd sayılır. Ona görə siz significant level daha böyük, deməli null hipotezi daha böyük bir diapazonda götürürsünüz. Significant level-ə çox balaca bir faiz verirsiniz. Bəzən görürsünüz ki, significant level, yəni belə bölsək bunu, məsələn, çox böyük, xırda bir faiz çıxır. 0,1%, 0,1% hətta götürürlər. Yəni 0,2% götürürlər. İndi baxır, yəni hansı nəyi qiymətləndirirlər. Amma deyək ki, məsələn, bir şirkət üçün hər hansı bir deyək ki, məsələn, kredit məsələsi ilə bağlı belə bir şey varsa, yəni bir müəyyən dəyərləndirmə varsa, hər hansı bir dəzgahın bir dəyərləndirməsi varsa, əlbəttə ki, orada significant level daha az götürmək olar, böyük götürmək olar və orada dəyərləndirməyi müəyyən bir, yəni gözlənti ilə əlaqədar etmək olar. Baxın, burada da eyni ilə 2,5% nədir bizdə? Bizdə significant level-dir. Yəni sağda və solda. Yəni bu ərazi, yəni bu hissəyə əgər düşmürsə, bu hissəyə düşmürsə, deməli nədir? Biz null hipotezi biz nə edirik? Reject edirik. İndi qarşıda görəcəksiniz onda. Demək, görürsünüz bu hissədə 9 düşdü hansı hissəyə? Yəni null hipotezi hissəsinə. Və biz bunu reject eləmədik və deyirik ki, bizim götürdüyümüz seçmənin riyazi gözləməsi məcmu təsadüfi dəyişən riyazi gözləməsinə bərabərdir. Hansı dərəcədə? 95% bərabərdir. 5% isə bərabər deyil və o null hipotezi biz götürmürük. Amma 14% olsa bizim riyazi gözləməsi nədir? Deməli, biz burada avtomatik nə edirik? Null hipotezi reject edirik. Yəni, null hipotezi, yəni sıfır hipotezi reject edirik. Amma 7.7 əgər bir rəqəm almışıqsa, burada nə edirik? Burada yenə də artıq baxırıq bizim məsələnin ciddiliyinə. Əgər biz 95% null hipotezi götürmüşük, 5% significant level götürmüşüksə, yəni o hissədə artıq biz onu reject edirik və reject etmirik və orada artıq nəyə baxırıq? Yəni 95%-də riyazi gözləmədən çıxılsın 1,96 standart deviation sağa və 1,96 standart deviation sola. Bizim halımızda nə edirik? Deyək ki, məsələn, bizdə 10-dursa, 10 üçün nə edirik? Yəni üstə gəlsin, deməli 1,96 vurulsun bizim standart deviation 1 idisə, onda nə olur burada? 11 deməli 11,9 olur, səhv etmirəmsə. Yox. 11,9 olur. Amma deyək ki, məsələn, aşağı level isə bizə nə olur? Yəni çıxırıq 1,9 vurulsun 1-ə. Əgər bizim standart deviation 1-dirsə, nə olur? 10 çıxılsın 1,9 edir 8,1. Bu formada belə bir diapazonda paylanmasından söhbət gedir. Əgər əlbəttə ki, bizim standart deviation-ı standart olaraq 1 götürmüşüksə. Buradakı halda baxırıq. Görürsüz, x orta böyükdürsə əgər 1,96 vurulsun SD, yəni standard deviation üstə gəlsin riyazi gözləmə və 1,96 çıxılsın bu riyazi gözləmə. Yəni bizim əldə etdiyimiz riyazi gözləməsin 9-dursa, yəni 10-dursa, yəni bizim hipotezimiz. Onun üstə gəlib çıxırıq və müəyyən bir qiymət alırıq. Kiçikdirsə, deməli, sıfır hipotezi biz yəni eləmirik, yəni sıfır hipotezi biz reject etmirik və onu götürürük. Əlbəttə ki, alternativ hipotezi götürmürük. Buradakı halda da bu formada. Əgər necə hesablayırıq burada? If, əgər x çıxılsın, x deməli məcmu təsadüfi dəyişənin riyazi gözləməsi bölünsün standard deviation, əgər 1,96-dan böyükdürsə və kiçikdirsə, artıq bu z qiymətdir. Z qiyməti bu formada. Z bərabərdir x orta çıxılsın mu bölünsün standart deviation. Məsələn, bizim halımızda 9-dan çıxırıq. Məsələn, 9 qiymət götürürsə, 9-dan çıxırıq, onu alınır 1. Standart deviation orada nədir? Bizdə 1-dir. Yəni 1 nədir? Bu diapazona düşür. Baxırıq, bu diapazon düşür. Düşürsə, deməli götürmürük. Düşmürsə, götürürük. Yəni bizdə orada n var. N bizim müşahidə sayıdır. Standart deviation burada əgər biz müşahidə sayını götürməmişiksə,
Burada z qiymətini table-dən götürmək istəyiriksə konkret olaraq standard deviation-ı kök altında n-ə bölürük. Yəni bizim müşahidənin sayına, məsələn ki 50 müşahidə sayı varsa, 25 müşahidə sayı varsa kök altında məsələn 5-dirsə standard deviation 1-dirsə onu bölürük və z qiymətini table-dən götürürük, normal paylama cədvəlindən götürürük və ona uyğunları tapırıq. Biz onu reject edirik yoxsa etmirik. Baxın burada görürsüz z əgər 1.96-dan böyükdürsə və kiçikdirsə, mənfi 1.96-da deməli nə edirik? Null hypothesis reject edirik. Buradakı acceptance region nə deməkdir? X ortanın bu diapazona düşməsi. Əgər bu diapazona düşürsə, bundan kiçikdirsə, biz nə edirik? Accepting region, yəni qəbul edirik. Yox, əgər düşmürsə, baxın, null hypothesis düşmürsə, böyükdürsə, 1.96 standard deviation üstə gəlsin riyazi gözləmə, həmçində 1.96 standard deviation riyazi gözləmədən çıxırıq, bu diapazonu düşürürsə, biz nə edirik? Artıq avtomatik qərarı qəbul edirik ki, xeyr, sıfır diapazonu, sıfır hipotezi biz atırıq. Burada da eyni ilə görürsünüz, hesablama verib burada və qaydasını göstərir. 11.96, həmçində 8.4. Yəni, bu qiymətdən kiçikdir. X orta bu qiymətdən kiçikdirsə, 11.96-dan böyükdürsə, deməli alternativ hipotez götürülür. Accepting region budur. Alternative region, reject zonası isə bu iki hissədən hansı ki, mu bərabərdir mu mu population, yəni sample-un, yəni seçmənin riyazi gözləməsi bərabərdir population riyazi gözləməsini biz nə edirik? Reject edirik. Yəni imtina edirik və başqasının götürəndədir. Yəni bərabər olmamasını götürürük. Burada belə bir şey yaranır. Type 1 error, type 1 error, rejection of H0. Yəni sıfır hipotezinin deməli biz sıfır hipotezindən imtina edirik. O vaxt o imtina edir ki, o vaxtı həqiqətən o doğru olur. Doğru olduğu vaxtda imtina edirik. 5% məsələn deyək ki, significant level-da biz ondan imtina ediriksə, ola bilər ki, o doğru olsa, amma biz ondan imtina etmişik. Bu type 1 error, yəni birinci tip səhv adlanır ümumiyyətlə hipotezlərdə. Bunun aradan qaldırılması üçün tip birinci hipotezi aradan qaldırılması üçün artıq biz 1.96 standard deviation qədər sağa və sola hərəkətini götürmürük. Biz götürürük 2.58, yəni bunun elə bir ki problemi azaltmaq üçün 2.52 1% rejection level götürürük. Görürsüz, level daha da balacalaşdırırıq. Daha da yəni o alternativ hipotezin düşmə ərazisinin daha da böyük hissəni götürürük. Və burada reject hissəsi var və həmçinin acceptance region var. Acceptance region artıq 99% ərazini əhatə edir. Reject region isə 5% bu tərəfə, 5% bu tərəfə. Və orada nəyə vurur? 2.58-ə vurur artıq. 2.58 standard deviation qədər sağa və sola hərəkətini göstərir burada üst-üstə gələndə. Yəni 99-da %97% ərazini əhatə edən bir şeydir. Yəni yenə də burada Z qiyməti hesablayırıq. Z nədir? X orta çıxılsa mu, bizim qiymətimiz alırıq və bu qiymət standard deviation nə qədər, yəni sağa və sola hərəkətini göstərir. Məsələn, deyək ki, biz bir qiymət almışıq. Deyək ki, məsələn, bayaqki qiymət 7.7. 7.7-dən çıxırıq mu-nu, 10 qiymətini alırıq mənfi 2.7. 2.7-nin bölü standard deviation. Bizim standard deviation nədir? 1. Bölürük və aldığımız qiyməti biz yoxlayırıq. Ha, düşürmü həmin ərazi? Hə, əlbəttə, mənfi 2.10-da, deyək ki, məsələn, 2.3 əlbəttə ki, düşür. Bu 2.3 mənfi 2.58-dən böyük qiymət. Deməli, nə düşür? Düşür acceptance region-a, yəni qəbul edilən region-a. Sıfır hipotezi götürürük. Artıq bayaq gördünüz, 7.7 5%-də götürmürdük. Yəni, onu reject edirdik sıfır hipotezi. Amma alternativdə isə onu götürdük. Yəni, ikinci 1%-də isə onu götürdük. Yəni, qəbul etdik artıq o 7.7 riyazi gözləməni. Yəni, qiymətləndirmə bu formada alınır. Yəni, bizim diapazon daha da genişlənir. Yəni, bizim null hipotez daha da genişlənir. Və burada acceptance region nə olur? 7.42-dən böyük qiymətlər, böyük bərabər qiymətlərdə və 12.58-in kiçik bərabər qiymətlərdə bu diapazonda biz sıfır hipotezi götürürük və deyirik ki, bizim riyazi gözləmənin, deməli seçmə riyazi gözləmə və population, yəni məcmu təsadüfləşin riyazi gözləməsinə bərabərdir və burada birinci tip nədən? Birinci tip səhvdən, yəni hipotezdə birinci tip errordan səhvdən, yəni biraz
özümüzü sığortalayaq. 5%-də əlbəttə ki, sığortalanma daha az olur 1%-də nisbətən. Həmçinin burada belə bir region yaranır bizdə, bizim əldə etdiyimiz qiymətə görə. Bizim don't reject var, burada point var, 10. 1%-də indi bunu hesablayırıq. 5%-i ərazi üçün nədir? 1.96 standart deviation üstə gəlib çıxırıq və bu diapazonu götürürük ki, biz bunu götürürük yoxsa götürmürük. Bir də var 2.58 standart deviation var. Artıq burada biraz da çox, biraz da daha böyük ərazidən söhbət gedir. Yəni daha bizim null hipotesisin ərazisini daha da genişləndirir və elə bir ki, bizim verdiyimiz bu hipotezi daha da penalize edir, daha da cəzalandırırıq ki, yəni hətta yəni 98% əraziyə düşən, 99% əraziyə düşən sənin şeyin varsa, riyazi gözləmə varsa, yenə də sən sıfır hipotezi reject etmirsən. Bir ancaq 1%-də reject edə bilərsən. Yəni dediyim kimi, bu həyatda biz test edilməsə, daha çətin, daha problemli məsələlər varsa, biz onun üzərində çalışanda biz bunu edirik. İndi qayıdaq, bayaq dediyim misallardan birinə və həmin misalı bir də izah edirəm. Deməli, bayaq mən hər hansı bir dəzgah üçün bir qiymət götürmüşdüm və bu qiyməti onun elə bir ki, test edirdim. Düzdürmü? Deyək ki, məsələn, indi başqa bir rəqəm götürək, başqa bir məsələni test edək. Demək, əziz dostlar, belə götürək. Deyək ki, məsələn, biz bir məktəbdə 100 nəfər, yəni bizim populationımız var, 100 nəfərdir bu, 100 nəfər, ki, məsələn, 100 nəfərdir. Biz bunun, deyək ki, məsələn, 100 nəfər, 100 nəfər uşaqla bağlı qiymətləndirmə aparmışıq. Bunların 100 nəfərin qiymətləri var. Bu qiymətlər, deyək ki, bu qiymətlərin 2 ilə 5 arasında dəyərləndirilib qiymətlər. Bu qiymətlərin ortalaması, deyək ki, məsələn, 3-dür. Yəni 3 də deməyə daha biraz 3.4-dür. Yəni qiymət orta qiyməti budur. Yəni 2-5 arasında qiymətlər alır. 3.4-dür. Yəni fərz edək ki, bizim orta qiymət budur. Və biz onların standart deviation-ı, yəni standart sapması bu qiymət standart sapması, yəni hansı diapazonda yəni sapma eləyir. Bu da təqribən deyək ki, məsələn 1.15-dir məsələn. 1.15-dir. Belə bir qiymət götürür. 1.15 qiymət götürür. Və biz bu 100 nəfərdən, deyək ki, məsələn, 10 nəfər seçmişik. 10 nəfər seçmişik və bunun qiymətlərini almışıq. Orta qiyməti almışıq burada 4 almışıq. Bunda isə orta qiymət almışıq. Deməli, standart deviation isə burada almışıq, deyək ki, məsələn. Standart deviation deməyə, orta qiymət almışıq, 4 almışıq. Biz bu indi qiyməti dəyərləndirmək istəyirik və deyirik ki, bu 4 riyazi gözləmə 4-dür. Burada 3.4 yəni bizim population-ın riyazi gözləməsi var. Biz bunu necə hesablayırıq və standart ki, sıfır hipotez veririk. Deməli, biz birinci sıfır hipotez veririk. H0 nəyi veririk? Burada deyirik ki, H0-da deyirik ki, bizim seçmənin deməli, riyazi gözləməsi bərabərdir nəyə? Population-ın riyazi gözləməsinə, yəni population-ın riyazi gözləməsinə bərabər. Bizim population nədir? 100 nəfərdir. Biz onların hamısını ölçməmişik, sadəcə 10 nəfəri ölçmüşük. Həmçinin alternativimiz bizim nədir? Alternativ odur ki, bizim riyazi gözləmə bərabər deyil, yəni population-ın riyazi gözləməsinə. Biz burada indi hesablayarkən necə hesablayırıq? Bir alternativ götürürük və deyirik ki, bizə nə lazımdır? Significant level, yəni significant level bizə nə olsun? Olsun 0.05% götürür. Yəni deməli bizim götürdüyümüz bu diapazonda, bizim bu götürdüyümüz diapazonda bizim məcmunun, yəni təsəvvür dəyişən belə getirək də. Məcmunun təsadüfi dəyişənin riyazi gözləməsi bizdə 3.4-dür. Amma bizim qiymət isə nədir? 4 qiymətdir. 4 qiymətdir. Baxaq görə bu həmin bu diapazona düşürmü yoxsa düşmürmü? İndi baxaq, ölçürük. Deməli biz x üçün götürək hesablayaq. X üçün götürüb hesablayanda müəyyən bir qiymət alırıq. Düzdürmü? Deyək ki, məsələn 95%-i götürsə biz də 96-dan söhbət gedir. Gəlin burada Z qiymətini hesablayırıq. Z bərabərdir nəyə? Bizim qiymətimiz vardır. Deməli, x-i çıxırıq, yəni x ortadan çıxırıq, yəni mu x-i, mu qiymətini çıxırıq və böyük nəyə? Standart deviation-a. Qiymətə baxırıq. Deməli, burada nə alınır? Deməli, 4 çıxılsın 3.4 bölünsün nəçəyə? Deməli, bizim standart deviation-adır 1.15. Bərabərdir, qiymət burada yuxarıdan alır, 0.6 bölünsün, 1.15 bərabərdir. Bərabərdir, deməli 0.15
Yani burada düşünür 0,52. Deməli 0,52 bizdə hansı əraziyə düşür? Əlbəttə ki 1,96-dan böyük və kiçik ərazilərə düşməli. Əgər 1,6-dan böyük olsaydı bu və ya mənfi 1,6-dan kiçik olsaydı, deməli bizim nə edəcəkdi? Alternativ hipotezi biz burdan rədd edəcəkdik. Ona görə buradakı halımızda bizim nə alınır? Deməli biz alternativ hipotezi rədd eləmirik. Yəni aldığımız qiymət, yəni bizim aldığımız yəni qiymət seçmədən aldığımız qiymətdəki rəqəmlər, hər hansı bir gözləmlərin müəyyən hissəsi nəyə tabedir, nəyə bərabərdir? Population-ın riyazi gözləməsinə bərabərdir. Biz bu formada hesablaya bilərik. Z qiymətini bu formada hesablaya bilərik. Həmçinin diapazonu hesablaya bilərik. Məsələn, deyək ki, bizim 3,14-ün yəni diapazonuna baxırıq. Deyək ki, məsələn, burada yəni 1,96 yəni buranı silim, yəni bu hissəni silim. Yəni çəkə bilək deyə. 1,96 mənfi və müsbət standart deviation qədər sağa və sola necə hesablayır? 3,14 yəni 3,4 üstə gəlsin, çıxılsın, 1,96 vurulsun nəyə? Bizim standart deviation nədir? 1,15 1,15-ə. Deməli, aldığımız qiymətdən də, yəni burada nə alınır? İki qiymət alınır. Birincidə alınır ki, 3,14 çıxılsın, 1,96 da 96 yazılmalıdır. 96 vurulsun, 1,15. Burada iki qiymət alınır. X hansı diapazonda hansı diapazon düşməlidir? Kiçik bərabər olmalıdır. 1,14-ə və ya ki 1,15-ə daha doğrusu bərabər olmalıdır. Böyük olmalıdır. Kiçik bərabər olmalıdır. Böyük bərabər 1,15-dən kiçik bərabər olmalıdır hansı hissəyə? 5,65-ə. Yəni bu diapazonda paylanmalıdır. Deməli, bizim aldığımız qiymət bu diapazona düşdüyü üçün biz, yəni sıfır hipotezi, yəni bu əraziyə düşən sıfır hipotezi nə edirik biz? Reject etmirik. Yəni o biri qiymətləri götürə bilmərik. Çünki bu hissəyə artıq düşürük. Amma əgər məsələn deyək ki 5,65-dən yuxarı qiymət olsaydı, əlbəttə ki, düzdür, mən burada misalı, yəni 5-dən böyük qiymət olmur məsələn deyək ki 2-5 diapazonunda. Əlbəttə ki, bu biraz, yəni biraz qeyri şey qiymətdir. Yəni 4 qiyməti burada niyə belə alınır falan. Amma biz yenə də hipotezimizdən çox şey asılıdır. Yəni burada mənfi və müsbət hissəsini hesablayırıq. Yəni ondan az və ondan çox hissəsini o diapazon düşmə hissəsini hesablayırıq. Ona görə belə bir qiymət alırıq. Amma reallıqda məsələn elə qiymətlər var bayaq verdiyimiz misalda ki, sizin əgər bir müəyyən dəzgah götürürsünüz və o dəzgahın deyək ki, məsələn səhv etmə ehtimalı 2%-ə bərabərdirsə, bu 2%-i dəyərləndirirsə, sizin aldığınız qiymət 3%-dirsə, deməli onda nə olur? Artıq avtomatik siz orada qərar verirsiniz və orada qərar verərkən də significant level-ı hesablayırsınız. Belə əziz dostlar, təşəkkür edirəm bu videonu izlədiyiniz üçün. Kanalımıza qalın, kanalımıza abunə olun. Yeni videoların qarşınıza çıxarıq. Sağ olun.